COP29 çərçivəsində iqlim hədəflərinin dəstəklənməsi məqsədilə COP tarixində ilk dəfə keçirilən maliyyə, sərmayə və ticarət tematik günündə iqlim maliyyəsi, sərmayə və ticarət üzrə Bakı dialoqu təşəbbüsünə start verilib. İqtisadiyyat naziri Mikayıl Cabbarov tədbiri xüsusilə inkişaf etməkdə olan ölkələrə münasibətdə ticarət yönümlü iqlim siyasətinin təşviqi baxımından önəmini vurğulayıb. Kiçik və orta müəssisələrin yaşıl keçidi üzrə Bakı iqlim koalisiyası bəyannaməsinin tərəflərin qoşulması üçün açıq olduğu elan edilib. Tədbirdə Mərakeş, Misir, Birləşmiş Ərəb Əmirlikləri, Braziliya, Avstraliya, Dominikan Respublikası və digər ölkələrin nazirləri və digər yüksək vəzifəli nümayəndələr çıxış edərək bu təşəbbüsə dəstək bildiriblər. COP29-un baş danışıqçısı Xarici İşlər Naziri müavini Yalçın Rəfiyev BICFIS dialoqunun təqdim etdiyi qlobal innovativ platformanın əhəmiyyətindən danışıb. Sonda hazırki və növbəti COP prezidentləri tərəfindən BICFIS dialoqu üzrə birgə bəyannamə qəbul edilib.